Azərbaycanda özünü buğda ilə təmin etmə əmsalı 62%-dir. Prezident İlham Əliyevin imzaladığı ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair bir sıra tədbirlər haqqında fərmanla bu səviyyənin yüksəldilməsi və ərzaq təhlükəsizliyinin gücləndirilməsi hədəflənir. Söhbət 3-4 il ərzində 80% səviyyəsində təminatdan gedir. Bir sıra xüsusən ərzaq məhsullarını ithal edirsə və dünyada inflyasiya gözləntiləri yüksəkdirsə, bu təbii ki, Azərbaycan bazarının öz təsirlərini göstərəcəkdir. Bu məsələnin tamam başqa bir tərəfi kimi biz buna baxa bilərik. Amma istənilən halda bununla bağlı mən qeyd etdim ki, bu antiinflyasiya tədbirləri istiqamətində dövlətin mikro, kiçik, orta sahibkarlara maliyyə dəstəyi və subsidiyalaşma dəstəyi olacaq. Bu da inflyasiyanın qarşısının alınması istiqamətində. Qarşısının alınması deməzdim, bu prosesin bir növ daha yüksək səviyyə qalxmağının qarşısına almaqdan ötürü bir tədbirlərdən biridir.